1 milyon yarımdan çox müsəlmanın yaşadığı Britaniyada İslam ən böyük din kimi ikinci yerdədir. Britaniyada ən böyük seçki təşkilatı YouGov.com-un apardığı son araşdırmaların nəticələri bu ölkədəki 58% insanın İslamı ekstremizmlə əlaqələndirdiyini göstərir. Araşdırmaların nəticələri seçicilərin yarısının bu dinin terrorizmlə əlaqəsi olduğunu, 70%-nin isə İslamın qadının tam əzilməsinin tərəfdarı olduğunu düşündüyünü nümayiş etdirir. İslam Araşdırmalar Fondundan Remona Əli, onun seçkiləri təşkil edən təşkilatının buna münasibət nümayiş etdirilməsini istədiyini deyir. Biz Britaniyanın gənc müsəlmanları olaraq ölkəmizlə və dinimizlə fəxr edirik. Biz İslamın yaşadığımız cəmiyyətdə adətən görünməyən müsbət tərəflərini işıqlandırmağa çalışırıq, deyə Remona Əli bildirir. Qrup özünün Məhəmməddən ilham alanlar adlı şüarlarını, metro stansiyaları və avtobus dayanacaqları da daxil edilməklə bütün London boyu nümayiş etdirir. Onlar terrorizmlə əlaqəsi olanlarla münasibət qurmağı rədd edirlər. Onlar Məhəmməd Peyğəmbərin qadının hüquqlarının qorunmasına, ətraf mühit və sosial ədalətə inandığını deyirlər. Tənqidçilər isə bildirirlər ki, az yaşlı bir qız daxil olmaqla 11 arvadı olan kişinin qadın haqlarının müdafiəçisi kimi təqdim etmək şişirtmə deməkdir. Douglas Murray Londonun İctimai Əlaqələr Mərkəzindəndir. Müəyyən mənada Məhəmməd qadın hüquqlarının tərəfdarı idi. 7-ci əsrdə Ərəbistanda o, dövrünə görə progressiv sayılacaq işlər görmüşdü. Lakin 21-ci əsr Britaniyada bunlar progressiv görünməyə bilər. Hər halda tarixi tamamilə yeniləşdirərək Məhəmmədi ətraf mühit qoruyucusu kimi göstərmək düzgün deyil. Kampaniyanın təşkilatçıları Peyğəmbərin suyun saxlanması yollarının araşdırılması kimi məsələlər də daxil edilməklə ətraf mühitin qorunması məsələsinə hörmətlə yanaşdığını deyirlər. Təşkilatçılar İslamın müqəddəs Quran-ı Kərimdə qadınla kişinin bərabər olduğunun yazıldığını deyirlər. Məhəmməd Peyğəmbər qadına boşanmaq icazəsi, mülkiyyətə sahiblik və hətta ərə gedəndən sonra öz soy adını saxlamaq icazəsi verməklə onun statusunu yüksəldib. Təşkilatın keçirdiyi kampaniyalar London nəqliyyatında 52 nəfərin ölümü ilə nəticələnən silsilə intiharçı hücumlarının 5-ci il dönümünə təsadüf edir və bu hücumlar hələ də insanların yadındadır. Təşkilat kampaniyanın müvəffəqiyyətlə keçdiyini deyir. Bunu son bir neçə həftə ərzində minlərlə pərəstişkarın Facebookda və yüz minlərlə insanın web səhifədə münasibətini bildirməsində görmək olar. Vaşinqtondan Nərminə Cəlalqızı, Amerikanın səsi.